Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən xarici ölkələrin ərazisində qanunsuz silahlı birləşmələrin fəaliyyətində iştirak edən Azərbaycan Respublikası vətəndaşlarının müəyyən olunaraq cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində tədbirlər davam etdirilir. DTX-nın saytında yer alan məlumatda bildirilib ki, Dövlət Təhlükəsizliyi Xidmətinin Ukrayna xüsusi xidmət orqanları ilə birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Suriya Ərəb Respublikasının ərazisində həmən dövlətin Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrinin fəaliyyətində iştirak etdiyinə görə barəsində Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə axtarış elan edilmiş Azərbaycan Respublikasının vətəndaşı 1979-cu il təvəllüdlü Mir İsmayıllı Mir Əhəd Tofiqoğlu Ukrayna ərazisində müəyyən edilərək saxlanılıb və ölkəmizə gətirilib. Mirəhəd Mir İsmayıllı Suriyada Hacıyev Aqil Tağıoğlunun başçılıq etdiyi Cundu Şam adlı cinayətkar birliyinin fəaliyyətində iştirak etmək üçün 20 iyun 2013-cü il tarixində adı çəkilən ölkəyə gedərək orada aparılan silahlı münaqişələrdə digər Azərbaycan Respublikası vətəndaşları ilə birgə iştirak etməkdə şübhəli bilinir. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Keçirlər. Keçirdəndən sonra orada soruşurlar da siz hansı tərəfə gedirsiniz, kim yanına gedirsiniz. Mən də Hacıyev Aqilin yanına götürün dedim, onlar məni apardılar o. Yəni bir müddət qaldıq orada və bir yerdə idik. Ardısı 7-8 ay demək olar ki qaldım. Bir müddət sonra da bizi mühasirəyə aldılar. Aldıqdan sonra da heçin əsir götürdülər bizi. Oradan da mən deyən qalmadım orada, yəni 3 günlük dəsir götürmüşlər belə təxminən. Mən gecə saat 2 idi, 3 idi qaçdım. Oradan da keçdim təzdən Hataya. Hatayda da qalandan sonra təzdən Qaziantepə, Qaziantepdən də birbaşa İstanbula gəldim.